Dırnaq arası kişilər dovşan çıxdığından indi də meydana erməni qadınları çıxır. Bəzi məlumatlara görə Hay məmləkətində artıq erməni qadınları həqiqi hərbi xidmətə çağırılır. Ancaq könüllü əsaslarda. Üstəlik, hərbi xidmət üçün hər bir qadına 1 milyon dram veriləcəyi də vəd olunur. Görünür, Anna Akopyanın erməni fərarilərini faktiki qeyrətsiz adlandırmasından sonra erməni qadınları qeyrətə gəlib. O ki qaldı erməni kişilərinə... Amıdan bıçan aşağıda kisneri nəz qan çəkməz. Onlar da öz güclərini ənənəvi olaraq parlamentdə göstərirlər. Ermənistan parlamenti faktiki hər həftə qaydasız döyüş meydanını xatırladı. Elə bu mənzərəni görən hay havadarları da fikir verirsinizsə, əvvəlki aqressivliklərini, Ermənistana göstərdikləri dəstəyi azaldıblar. Yəni, region dövlətləri, konkret olaraq Rusiyada, İranda artıq bir həqiqətlə barışıblar ki, Azərbaycanın əleyhinə hərəkət etməklə, Ermənistanı dəstəkləməklə nifrətdən başqa heç nə qazanmayacaqlar. Hay məmləkəti artıq fiyaskoya uğrayıb, ölü vəziyyətdədir. Ölüyə ikinci dəfə can verib diriltmək sadəcə olaraq mümkün deyil. Lap rəhmətlik Bəşir Səfəroğlunun dediyi kimi. Ölünün də qıdığı gələr, çıxır. Hani gəlmir, o çoxdan ölür. Allah ona rəhmət edəsin, mən vurayım. Ermənistan bax belə vəziyyətdədir. Bunu məlum havadarlarda, elə erməni başbilənlərinin özləri də görünür, yavaş-yavaş anlamağa başlayırlar. Odur ki, yalnız Rusiya, İran və Fransa deyil, Avropada Baronessa Cox, Anders Fogh Rasmussen, Yelena Teaharus, Amerika Birləşmiş Ştatlarında Adam Şif kimi bədxahların, erməni pullarının qulu olanların bütün cəhdləri ölüyə elektroşok verərək diriltməyə bənziyir. Bu arada, NATO-nun keçmiş baş katibinin də Baronessa və Teaharus kimi ermənilərdən pul olaraq İravana səfər etdiyinə dair xəbərlər mətbuata sızdırıldı. Məhz rüşvət müqabilində Rasmussen Ermənistana silah verilməsini tələb edir. Azərbaycanın sülh üçün imkan saxlamadığını bildirir. Təsəvvür edirsiniz, NATO kimi qlobal təsisatın keçmiş baş katibi. Bəli, bu nə birincidir, nə də sonuncu. Və bütün bunlardan sonra dünyada haqdan, ədalətdən, demokratiyadan dəm vuran beynəlxalq təşkilatların sözlərinə gəl inan, etibar et. Hər halda, reallıq məhz bundan ibarətdir və belə bir reallıqda mübarizə aparmaq, haqqını tələb etmək, doğru olduğunu sübut etmək çox çətin, əksər hallarda isə mümkünsüzdür. Azərbaycan məhz belə bir dönəmdə dünyada haqqın, ədalətin, obyektivliyin faktiki olmadığı, ikili siyasətin, dini, milli, irqi ayrı-seçkiliyin tüğyən etdiyi bir dövrdə Qarabağı azad etdi. Bütün dünyanı da ədalətli müharibə apardığına inandırdı və bugün qoca dünyanı post-müharibə reallıqları ilə barışmağa məcbur edir.